indi deyir ki, nə bilim, tren gəlib şeyin açıqlar, nəyələr. Təhmin mən, ana təhmin mən. Yox da, profesör, indi nə deyib, söz verir, yəsən onu deyində. Topu 5 dəqiqədən sonra bütün dünya mediasında gedəcək ki, hüzurə gəlmiş, mən hüquq müdafiəsiyəm. Zəng edib, mənə dəvət edib. Biz burada nə adam öldürmürük, nə miting eləmirik, nə nə bilim, nə eləmirik. Soruşmaq istəyir ki, görək bu uşağın ölümə səbəb nədir? Çünki sabah sizin də balınız gedəcək. Hüzurə. Mən, sən bilirsən ki, mən qanunə tabi olamam da. Mən deyiblər ki, şeydir, onlar deyir ki, yox, atası ilə biz, bu atası gəl. İnternetə veriblər, nə bilim, nə ayrılar, bizim ölümümüzü açıblar üzrün, nə bilim, nə şeydir. Və bu valideynləri deyib, da? Valideynləri deyib bu, yoxsa? Yox, valideynləri deyibsə, biz də biləyin də bunun ki, valideynləri deyib də. Çünki valideynləri indi zəng eləmiş ki, biz gəlir. Bu dəqiqə, bax, bu elədiyiniz hərəkət var. Bu dəqiqə, bax, bu telefonla götürüb bütün səfirlərə məlumat verəcək ki, biz hüzurə ilə gəlmişik. Azərbaycan polisi bizi hüzurə qoymur girməyə. Hüzurə biz qoymuruq, yox. Hüzur yiyəsi gəlməsində mən... Bir dəqiqə də hüzur yiyəsi gəlsin, bizi qovasın. Əlaqə saxlayar. Hüzur yiyəsi gəlsin burada, bizə desin, çıxıb gedək də biz. Polis niyə deyir bunu bizə? Biz nə etmir, nə ayırırıq ki? Uşağı öldürüb göndəriblər bura. Hal-hazırda Göcək polisləri bunun qarşısını alıb. Bu qədər. Polislər qoymur. Qardaş, gəlin. Qəlinə Paşayev kimi çağırmışam. Polis kimdir ki? Baba, durub orada qoymur. Min maşınıma qardaş, sür qapıya. Polis qoymur. Polis gəlsin, qoyun, araşdırsın ki, niyə buyurur? Bir dəqiqə özür istəyirəm, özünüz də başa salın ki, polislər. Qardaş, min maşınıma Qənilə Paşayev kimi çağırmışım böyle, gələcək, vəz salam. O ne demək ki, çəkilişi bu? Bir adı İskəndərli buradadırsa, hamı gələcək. Vəz salam. Əyləşin maşınıza qardaş, sürün qapıya. Atası da gəlib sizi gözləyir. Görürsünüz, bax, baba. Üç kəlbə. O polis deyir ki, atası qoymur. İdral mənim, rəhmətə gedirəm qoğumlarım. Atası gözləyir orada, Qənilə Paşayev kimi də gəlir. Minin maşınıza gedir, çəkilişinizi aparın, vəssalam. Valideynlərin arızı, valideynlər sizi gözləyir. Amma bizə belə məlumat verir. Bizə məlumat verir. Kəndin hər bir... Yəni, qardaş, kəndin hər bir girişində belə... A, qardaş. Qardaş. Qardaş, bütün kəndin girişlərində belə post patrullar var. Yəni, nəzarət eləyə bilirsinizmə onlara ki, yəni, gələndən qarşısını almasın? Yox, niyə eləmirik ki? Hə, eləyin onda, çünki bax, belə narası... Qardaş, min maşınıma getdi qapıya deyirəm. Oldu üçün. Atası deyib ki, onları bura qoymayın. Yox, mərhumun atası sizi orada gözləyir, qardaş. Ona demək ki, bizdən gələmişik, Bakı, bütün hamını tökmüşük. Bir anda gəlmişik. Biz 4 gündür meydimizi basdırmıyız. Ona Qardaş, min başında deyirəm ki, qardaş, tökürlər bura. Yəsimən də öyle, ha? Biz istəmirik ki, bu sizin üzrünüzü, bu polislər ordu tökür bura. Bəli, meyit yəsimən də öyle, ha? Deyirəm, min maşınıza gəyədə çəkilşi öyle, bəs səlam da. Min maşınıza gəlin çəkilşi. Çünki ya, bura, mən şey deyirəm, bir iki narazılığa yedir, istəmirik. Qardaş, gəl.